İndi isə 86 nömrəli suala baxarıq. ABC düzbucaqlı üçbucağında AB, BC perpendikulyarda, AD BD-yə bərabərdir. BAC bucağı 75 dərəcə, AC 20 olarsa ştrixlənmiş hissənin sahəsini soruşur. Əvvəlcə qaydanı yadımıza salaraq, əgər düzbucaqlı üçbucağın bucaqları 75 dərəcə və 15 dərəcədirsə, burada düzbucaq təpəsindən çəkilən hündürlük hipotenuzun 1/4 hissəsinə bərabərdir. Yəni bu şərt ödənməlidir. İndi bu hardan gəlir, onu izah etmək istəyirəm. Düzbucaqlı üçbucaq çəkirəm. Bu bucaq olsun 75 dərəcə. Yəni şəkil bu dəfə bucaqlara uyğun çəkəcəm. Digər bucaq isə 15 dərəcə. Biraz kiçik çəkim iti bucağı. Buradakı bucaq 75 dərəcədir. Buradakı bucaq 15 dərəcə. Bu da düzbucaq təpəsidir. Burada mən bu qaydanı izah etmək istəyirəm. Hardan alınır bu, yəni hipotenuzun 1/4 hissəsinə bərabər olması. Burada düzbucaq təpəsindən hündürlük çəkirəm. Bir də buradan median çəkirəm. Biz bilirik ki, düzbucaqlı üçbucaqda düzbucaq təpəsindən çəkilən median hipotenuzun yarısına bərabərdir. Yəni burada AM bərabərdir MC-yə, bərabərdir BM-ə. İndi bura 15 dərəcədirsə, buradakı bucaq da 15 dərəcədir. Və bu bucaq həmin üçbucaq üçün xarici bucaqdır. Bura 30 dərəcədir. Düzbucaqlı üçbucaqdır. Buna H deyirəm. Bura H-dırsa, biz bilirik ki, 30 dərəcəli bucaq qarşısındakı katet, yəni bu üçbucaqdan söhbət gedir. Baxın, üçbucağı göstərirəm. 30 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun yarısına bərabərdir. Deməli, hipotenuz bura 2H-dır. Bura 2H-dırsa, MC-də 2H-dır, AM-də 2H-dır. Və buradan görünür ki, BH, yəni düzbucaq təpəsindən çəkilən hündürlük AC-nin 4-ə böləndə alınır. Yəni AC böl 4-ə. BH H-dır, AC-də ümumi 4H-dır. Yəni bu qayda ödənməlidir. İndi buna əsasən bizim verilən suala qayıdaraq. Düzbucaqlı üçbucaqdır. Burada düzbucaq təpəsindən hündürlük çəkəcəm. Həmin hündürlük 20-ni 4-ə böləcəm, olacaq 5. Çünki burada biz izah etdik ki, AC-ni 4-ə bölməklə hündürlük alınır. Hündürlük 5-dir və üçbucağın sahəsini tapaq. S bərabərdir 2/1, tərəf 20, 20-yə çəkilən hündürlük də 5. Bu da bizə verir 50. Ümumi üçbucağın sahəsi 50-dirsə, burada CD mediandır, bərabər sahili üçbucaqlara bölür. 50-ni bərabər böləndə hər bir üçbucağın sahəsinə düşür 25. Bizdən də ştrixlənmiş hissənin sahəsini soruşur. Cavab 25.